Ali təhsil sahəsi ilə bağlı və ya imtihan sesiyası ilə bağlı bəzi məlumatlarla bölüşmək istərdim. İlkin olaraq bir neçə vacib məqam ali təhsil sistemində cari vəziyyətlə bağlı məlumatla bölüşmək istərdim və vəziyyət ondan ibarətdir ki, ali təhsil səviyyəsində 176 minə yaxın bizim tələbəmiz təhsil alır ki, bu müddət ərzində təxminən 75% tələbələr onlayn dərslərə qoşulmuşdular. Bununla belə mən eyni zamanda bir statistik məlumatla diqqətinizə təqdim etmək istərdim və bu statistik ondan ibarətdir ki, 40 minə yaxın tələbələr, onlar son tədris ilinin tələbələridirlər və bu müddət ərzində onların artıq istehsalat təcrübəsi başladığından ali təhsil müəssisələri və tələbələrin ümumi yanaşması ondan ibarət olmuşdur ki, onların bir çoxlarının onlayn tədrisə qoşulması bir o qədər vacib hesab olunmamışdır. Bütün, mən ümumilikdə deyə bilərəm ki, bu vəziyyət yaranandan sonra bizim ali təhsil müəssisələrimiz kifayət qədər qısa müddət ərzində buna çox çevik reaksiya vermişdilər. Bəzilərinin hazırlıq səviyyəsi olduqca yüksək səviyyədə idi. Bir sıra bir çox ali təhsil müəssisələrinə təhsil nazirliyi olaraq biz mərkəzləşmiş qaydada bu onlayn sistemlərin hazırlanmasında və qısa müddət ərzində işə salınmasında dəstək olduq və ona görə son həftələr ərzində kifayət qədər intensiv müzakirələr keçdi ali təhsil müəssisələri rəhbərlərlə birlikdə və bu tədris semestrinin uzadılması ilə bağlı ehtiyacın olmaması barədə belə vahid bir qərar qəbul edildi və ona görə bugün bunu mən qeyd etmək istərdim ki, ali təhsil müəssisələrində bu tədris ilinin uzadılması nəzərdə tutulmur. Eyni zamanda imtihan sesiyasının təşkili ilə bağlı olaraq bir sıra detalları qeyd etməmişdən öncə mən bir xüsusi məqamı da qeyd etmək istərdim ki, bu imtihan sesiyaları təşkil olunan zaman xüsusi olaraq ayrıca biz son tədris ili, son kurs tələbələri barədə danışacağıq. Burada xüsusi olaraq hərbi çağırış dövrü nəzərə alınaraq buraxılış kurslarında təhsil alan oğlan tələbələrin yekun attestasiyasının müddətinin iyun ayı ərzində başa çatmasını biz nəzərdə tuturuq və düşünürük ki, bunun edilməsi mümkün olacaqdır. Yay imtihan sesiyasının təşkilinə gəldikdə, burada ümumilikdə bu sesiya, yay imtihan sesiyası iyun-iyul ayları ərzində həyata keçirilməsi planlaşdırılır və təhsil alanların biliyinin qiymətləndirilməsi hər bir ali və orta ixtisas təhsil müəssisəsinin elmi şurasının qərarı əsasında tənzimlənəcək. Burada biz bilirik ki, ali təhsil sisteminin özəlliyi ondan ibarət ki, burada bir çox xüsusiyyətlər var, özəlliklər var və bunlar nəzərə alınaraq bu yay sesiyasının təşkili zamanı bir sıra istiqamətlərlə bağlı ali təhsil müəssisələrinin kifayət qədər böyük çeviklikləri olacaq. İxtisasların xüsusiyyətləri yenə də nəzərə alınaraq, ali təhsil müəssisələrinin və tələbələrin buna hazırlığı nəzərə alınaraq, bir sıra ixtisaslar üzrə imtihanlar onlayn formatda təşkil olunması mümkündür və ali təhsil müəssisələri bu barədə məlumat verəcəklər. Belə hal mümkün olmadığı təqdirdə isə ənənəvi qaydada imtihanlar da təşkil oluna bilər. Bunu dedikdə, eyni zamanda bu son zamanlar mövcud olan qeyri standart, belə demək olarsa, vəziyyət nəzərə alınaraq, bu və digər səbəbdən iyun-iyul ayları ərzində hər hansı tələbələr imtihan sesiyasında iştirakı hazır olmadıqlarını bildirdikdə və onlar bu barədə ali təhsil müəssisəsini məlumatlandırmalıdırlar. Bu qəbildən olan tələbələr üçün daha sonraki mərhələdə tədris ili öncəsi, yəni avqust ayının sonu, sentyabr ayının ilk 15 günü ərzində xüsusi olaraq bu tələbələr üçün ayrıca imtihan sesiyası təşkil ediləcək və imtihan sesiyasından 3-4 həftəlik ondan öncə deməli icmal dərslərin məsləhət saatlarının təşkil edilməsi ali təhsil müəssisələri tərəfindən təmin ediləcək. Və bir məqamı da mən xüsusi olaraq qeyd etmək istərdim ki, təbii ki, bu imtihan sesiyası və imtihan sesiyası öncəsi ali təhsil müəssisələrinin tələbələrinə dəstək mexanizmlarına əlavə olaraq növbəti aylar ərzində onlara bir daha materialların təqdim edilməsi, məlumatların ötürülməsi xüsusi olaraq ali təhsil müəssisələrinin diqqət mərkəzində olacaqdır.
Yekun attestasiya keçirməsinə gəldikdə son tədris ilinin tələbələrinə təbii ki aid olunan təqdirdə ben bir məqamı xüsusi olarak qeyd etmək istərdim ki bizim təhsil sistemimizdə son tədris ilində yekun dövlət attestasiyası barədə biz danışdığımız zaman təxminən 80% tələbələrimiz diplom dövlət imtihanı verirlər və 20%-ə yaxın tələbələrimiz isə onlar buraxılış işləri təqdim edirlər. Və bir çox ali təhsil müəssisələrinin rəylərinə əsasən əksər hallarda dövlət imtahanının qiymətləndirməsi barədə danışdığımız zaman tələbələrin öncəki nailiyyətlərinə əsasən, yəni onların ötən illərdə olan ümumi orta müvəffəqiyyət göstəricisi əsasında qiymətləndirilməsi məqbul hesab olunur. Çünki son kurs tələbələrinin özəlliyi ondan ibarətdir ki, həmin tələbələr barədə ali təhsil müəssisəsində məsələlərində kifayət qədər çox və ətraflı məlumat mövcuddur. Çünki onlar 4 il oxuyan tələbələrlə bağlı artıq ən azı 7 semestrə aid olan statistik məlumatlar mövcuddur. Daha uzun müddət oxuyan tələbələr, biz bilirik ki, 5 il, 6 il təhsil müddəti olan ali təhsil müəssisələrimiz var. Deməli, müvafiq olaraq 9 və 11 semestrin nəticələri mövcuddur ki, bu nəticələr ali təhsil müəssisələrinə tam uyğun şəkildə bu tələbələrin bu formada qiymətləndirməsini həyata keçirməyə əsas verir. Digər təhsil səviyyələrində olduğu kimi burada da tələbələrin belə bir imkanları olacaq ki, onlar bu formada nəticələrin deməli qiymətləndirilməsində maraqlı olmasalar və yaxud da ki, bu nəticələrdən məmnun qalmasalar, ali təhsil müəssisələrinə müraciət edərək deməli dövlət imtahanında yenidən iştirak edərək öz nəticələrini təzdən deməli sübut edə bilərlər. Buraxılış işi formatında yekun dövlət attestasiyasına cəlb olan tələbələrə gəldikdə isə buraxılış işləri tələbələr tərəfindən onlayn formada ali təhsil müəssisələrinə təqdim olunacaq və yenə də ixtisasın spesifikasından asılı olaraq ali təhsil müəssisələri bu buraxılış işlərinin qiymətləndirilməsini, lazım olanda buraxılış işlərinin müdafiəsini onlayn və yaxud da ki, ənənəvi formada təşkil edəcəklər. Bir sıra hallarda yaradıcılıq ixtisasları üzrə kadr hazırlığı aparan müəssisələrdə buraxılış imtahanlarının isə ənənəvi formada asaylı qruplar şəklində keçirilməsi nəzərdə tutulur və bu belə həyata keçiriləcək. Ali təhsil müəssisəsi ilə məsələlərinə dair olan məlumat təxminən bu qədər.